Azərbaycan Azər Avtoyol deməli qurumunun regional mərkəzini açaq. Nə üçün? Yol çəkmək lazımdır. Get, yol çək. Ödəyiş hesabına heç kim yol çəkmir. Dövlət. Bilirsiniz, belə ziyanlı fikirlər bu adamların beyninə gəlir və onlar da bunu tələffüz edirlər. Siyahı davam edir hələ. Fövqəladə Hallar Nazirliyi. Mənə nazir müraciət edib, icazə verin, orada biz Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzini yaradaq, Şuşa şəhərində. Yenə də eyni məqsədlə, yenə də torpaq. Hələ ki, orada indi heç kim yoxdur. Yenə də hasar, yenə də nə bilim tikanlı məftil, iqamətgah. Musavat.com xəbər verir ki, bunu Prezident İlham Əliyev ASTV-yə müsahibəsində deyib. Qoy Azərbaycan vətəndaşları bilsinlər. Azər Avtoyol onun rəhbəri mənə müraciət edib ki, icazə verin Şuşada Azərbaycan Azər Avtoyol qurumunun regional mərkəzinə açaq. Nə üçün? Yol çəkmək lazımdır, get yol çək. Özü öz hesabına heç kim yol çəkmir, dövlət büdcə ayırır. Şuşada Azər Avtoyolun regional mərkəzinin nə işi var? Belə də özü üçün şərait yaratsın, getsin o torpağı zəbt etsin. Özü üçün iqamətgah tikdirsin. Onu hasara alsın, bir qaravulçu qoysun və bəli. Oraya gedəndə otursun, orada belə təbiəti, necə deyərlər, seyr eləsin. Azal, onun da rəhbəri mənə müraciət etmişdi. Azalın hansısa qurumunu Şuşada yaratmaq istəyirlər. Bu prinsipcə absurddur. Ona da lazımı sözlər demişəm. Demişəm ki, yedot yerində. Ondan sonra Dövlət Gömrük Komitəsi Şuşada Qarabağ Regional Mərkəzinin yaradılması ilə bağlı müraciət edib. Şuşada sərhəd var ki, gömrüyün regional mərkəzi olsun. Dövlət Sərhəd Xidməti. Bu təklifi indi desəm, yəqin ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Mənə zəng edib deyir xidmətin rəisi ki, icazə verin biz sərhəd xidmətini Şuşa zastavasında yaradaq. Dedim ki, akişi, Şuşada sərhəd var. Dedim mənə, Şuşada sərhəd var, yoxsa yox. Deyir, yoxdur. Deyirəm, bəs nə zastava yaradırsan? Bu boyda indi bizim sərhədimiz yaranıb, ta şimaldan cənuba qədər, Kəlbəcərdən Cəbrailə qədər, Ermənistanla sərhəd. Cəbrail rayonunda İranla sərhəd, ged orada yaratdı. Şuşada nə işin var sənin? Yenə də gəlim, oturum, yerləşim, iqamətgah qurum, hamısı da dövlət hesabına. Burada mənim bir rezidensiyam olsun. Mən bəzən bu şeyləri demirəm vətəndaşlara ki, o vətəndaşları iyrəndirməyim. Bağışlayın sözümə görə, ifadəmə görə. Amma burada mənim də artıq səbrim tükənir və deyirəm ki, vətəndaşlar da bilsinlər, bu məmurlar da bilsinlər. Məmurlar öz yerini, yerlərini bilsinlər. Öz işləri ilə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan etmişəm. Məmurlar paytaxtı elan etməmişəm. Ona görə də hərə otursun yerində, öz işi ilə məşğul olsun. Məni də əsəbləşdirməsin. Şuşanın ərazisinin ölçüsü 300 hektardır. Mən qoymamışam ki, bir dənə də daş üstə qoyulsun. Çünki birinci təhlil aparmalıyıq. Ondan sonra o tarixi binaları bərpa etməliyik. Necə bərpa etməliyik? Bunu mən də deyə bilmərəm. Mütəxəssislər deməlidir. Biz indi cəlb etmişik. Misal üçün, Xurşidbani Natavanın sarayı necə bərpa edilməlidir? Çünki onun bir divarı var, qalan divarları uçub. Hansı formada o bərpa edilməlidir? Onun yenidənmi eyni stildə qalan o uçan hissəsi tikilməlidir, yaxud da ki, elə formada tikilməlidir ki, oraya gələn görsün ki, bax bu buradan dağılıb, oradan sökülüb. Bu suala mənim cavabım yoxdur, çünki mən mütəxəssis deyiləm və indi müxtəlif şirkətlər, yerli xarici şirkətlər məşğul olurlar artıq bu işlərlə. Şuşada biz ancaq və ancaq tarixi binaları bərpa etməliyik. Mən belə hesab edirəm. Ondan sonra xruşovkalarla bağlı indi qabaqlamaq istəmirəm. Mənim fikrim var ki, onların bir çoxu oradan yığışdırılmalıdır. Onların yerində yəqin ki, müasir 4-5 mərtəbəli yaşayış binaları tikilməlidir. Ancaq bunu yenə də mən sadəcə olaraq öz fikirlərimi bölüşürəm. Amma necə olacaq, onu mütəxəssislər deyəcək. Memarlar, tarixçilər, şuşallar özləri. Onlar necə bu şəhəri görmək istəyirlər? Çünki bu onların şəhəridir. Yoxsa bütün bunlar, bu işlər kənarda qala-qala, biri durur ki, mən filial açıram, biri deyir ki, mən zastav açıram, bir də deyir ki, mən fövqəladə hallar açıram. Vallah adam söz tapmır. Mən söz tapmışam, onlara elə söz demişəm ki, onlar o sözü unutmayacaqlar. Azərbaycan vətəndaşlarına da deyirəm, bərpa işləri ilə bağlı görüləcək işlərdə mütləq ictimai nəzarət olmalıdır. Olmasa bax bilin, yenə də eybəcər binalar tikiləcək, torpaqlar zəbt ediləcək, hərə özü üçün bir obyekt tikəcək. Mən indi o biri məsələni də demək istəyirəm. Mən indi müvəqqəti idarə etmə strukturu yaratmışam. Nəyə görə? Çünki mən görürəm, bilirəm, artıq gözlər dikilib oraya. İndi oraya elə bil ki, hücum gözlənilir, zəbt etmə hücumu. Oranı mənə, buranı sənə. Amma mən bunların hamısını cəzalandıracam. Hamısını, özü də necə lazımdır. Otursun hər öz yerində, öz işi ilə məşğul olsun. Bütün torpaqlar planlı şəkildə bərpa ediləcək. Orada insanlar üçün şərait yaradılacaq, elə şərait ki, dünya üçün nümunə olacaq. Heç bir qanunsuz hərəkət ola bilməz. Heç bir torpaq zəbt oluna bilməz. Hər şey planlı şəkildə və əsaslı şəkildədir. Mən əminəm ki, buna biz nail olacağıq.
Şuşalılar özləri, onlar necə bu şəhəri görmək istəyirlər, çünki bu onların şəhəridir. Yoxsa bütün bu işlər kənarda qala-qala, biri durur ki, mən filial açıram, biri deyir ki, mən zastav açıram, biri deyir ki, mən şoqallı xallar açıram. Vallahi adam söz tapmır. Mən söz tapmışam. Onlara elə söz demişəm ki, onlar o sözü unutmayacaqlar.